Salam, hər vaxtınız xeyir olsun, əziz futbol azarkeşləri, dəyərli futbol sevərlər, həvəskarlar liqasında 4-cü turda maraqlı bir qarşılaşmada bir yerdə yansı ki bu masa Hadrut və İstiqlal komandaları üzə gələcək. Hər iki komandaya uğurlar arz edirik. İlk öncə güclü olan qalib olsun deyirik. Komandalar salınmışaraq mərkəzdə meydanın özlərinin dolu hissəsində yavaş-yavaş öz yerlərini tuturlar. Bir qədər sonra maraqlı qarşılaşmanın şahidi olacaq. Və ümid edirəm ki, çox məhsuldar, bol qollu, göz oxşayan bir oyun izləyək. Kapitanlar hakimlərin yanındadılar. Son tapşırıqlar. Bir tərəfdə Hadrut komandasında kapitan İşkov Ruslan. Digər tərəfdə isə İslam Məmmədli. Son hazırlıqla bir qədər sonra qarşılaşma artıq start götürəcək. Artıq hər şey hazır kimi görünür. Bir qədər sonra qarşılaşma start götürəcək. Bir də nəzər çatdırım ki, bu qarşılaşmada 4-cü turda Hadrut və İstiqlal komandaları üzə gəlir. Meydana sol tərəfdə Hadrut komandası, sağ tərəfdə İstiqlal komandası çıxış edəcək. Start idi gəldi, qarşılaşma start götürdü. Bir daha hər iki komandaya uğurlar arzu edirik. Nəzər çatdırım ki, Hadrut komandası Babayev Rəşad, Şəhid Babayev Rəşad adına çıxış edir turnirdə. Həmçinin bu komandada Saməddinov Mehman var ki, Qazidir. O da Hadrut komandasında çıxış edir. Başlamaz bir qayda pozuntusu qeydə alındı. İndi bir standart vəziyyət cərimə zərbəsi yerinə yetirilməlidir. Məhsumov Mirəli topun arxasında. Bir nəfərdən ibarət canlı səd var. Mirəli qapı qarşısına ötürmək istəyib. Əqiblər ayaq qoydu. Darniş Engubili. Komand yoldaşının ön istiqamətində. Top müdafiədən çıxarmaq çəkdi qayda. Pozuntusu var idi. Ali Muhammed Şamram komandasının qol silahıdır. Ötən oyun Balaxanlı oyunda fərqlənməyə bacarmışdı. Görək bu qarşılaşmada komandasını sevindirə biləcəkmi? Bir top itkisi Ali Muhammed komanda yoldaşı ilə oynadı. İstiqlal komandası təhlükəli gəlir, rəqimi sağına atıb solundan keçmək istəyir. Müdafiəçilər geri qayıtmağa bacardılar. Bir zərbə Ali Muhammed. Yaxın məsafədən qapısı ilə 1-1 qalmışdı. Bu epizodu boşa verir. Erkən gələn qolla hesabı aça bilərdi. Hər şey yaxşı qurtardı Hadrut adına. Darniş atdan topu komandasına kazandırdı. Sağa daşılar topu. Bir yanlış toxunuş vardı. Az qalsın topu idirəcəkdilər. Sənən Nasirov mərkəzə doğru rəqib ədiyyətdə Mirəli və qayda da pozulmuşdu. Hakim bildirir ki, Mirəliyə qarşı qayda pozuntusu var idi. İndi daha bir standart vəziyyət olacaq. Qəribov Ramil topun arxasındadır. Standart vəziyyət o yerinə yetirəcək. 2 nəfərdən ibarət canlı səd var. Cərimə meydançasının dəvərində rəqibdən 4 oyuncu görürəm. Qapı qarşısına heç kim toxuna bilmir. Qapıdan zərbə.
İstiqlal komandasının qapısını Fərid Qarayev qoruyur. Mirəli geriyə ötürmə kapitanla oynadı. Ruslan ötürməsi, qarşılıqlı mübarizə. Elcan Süleymanov komanda yoldaşının önü istiqamətində. Bir aldadıcı cəhət keçmir. Biz bugün məhz İstiqlal komandasında rəqibə təhlükə yaradacaq hücum xəttində Əli Muhammed Şamranla birgə Elcan Məmmədzadəni də görürük. Hər ikisi daha doğrusu rəqibi yoxlayacaq. İndi təhlükəli gəlir İstiqlal komandası, bir zərbə. Qeyri dəqiq alınır, top qapıdan bir xeyli aralı meydan tərk etdi. Zərbəni endirən oyuncu Nurlan Hacıyev idi. Adort komandası meydan rəqib aydınlıq hissəsinə keçid edə bilsə də davamını gətirə bilmədilər. İndi bir ekşizum şansı ola bilər. Elcan Məmmədzadə bir qədər ayaq saxladı. Komanda yoldaşlarının gəlməsini gözlədi. Xəttin üzərinə çəkdi. Topu meydanda saxlamaq mümkün olmur. Qapıdan zərbə. Oyuncular da dayanmışdı. Mən də bir gözüm məhz yan xətt hakimində idim. Qapıdan zərbəni mi işarə edəcək, yoxsa küncdən zərbəni mi? Topa çatmaq mümkün olur. Təhlükəli gəlir İstiqlal komandası. Qapı qarşısına ötürmək isə keçmir top. İstiqlalda qaldı. Davam edəcək onların hücum cəhəti. Elcan bir qədər ayaq saxladı. Darniş top istəyirdi. Darniş topladı. Darniş. Qapı qarşısına ötürmək isə yaxşı alanda ötürməsi başla bir zərbədə. Təhlükəli idi. Ötən dəqiqələr içində İstiqlal komandasının 2 real gol epizodu olub. İlk öncə Ali Muhammed Darniş. Daha sonra isə Elcan. Rəqibi yoxlamışdı. Eldar, Budaqov Eldar. Cinah daşıdı topu. Sol cinahdan Adort komandası irəliyə bilmir. Yan xəttdən meydanı tərk etmişdi. Yusuf Məmiyev top istəyir. Elcana doğru ötürmə Elcan. Sağ cinahda komanda yoldaşı da hərəkətlənib. Elcan özü topla irələdi. Özünə bir qədər çıxmaza saldı. Referi bir qədər gözlədi. Daha sonra qayda pozuntusunu qeydə aldı. Cərmə zərbəsi olacaq. Cərmə meydançası səndəvərində nə az, nə çox 6 oyuncu var İstiqlal komandasından. Bu bir başa qapı düşüncəsi idi. Ötürmə də gələ bilərdi. Amma qapını düşünür. İstiqlal komandasının 7 nömrəli oyuncusu Yusuf Məmmiyev. Bir qədər də qeyri dəqiq alınmışdı onun zərbəsi. Elcan, Ali Muhammed Şamran. İndi bir ekşizum şansı ola bilər Hadrut adına. Top kapitanla meydan tərk etmişdi İslamla. Yan xəttdən Hadrut komandası top hərəkətliyi qazandırmalıdır. Mehman Zaməddinov. Altdan topu
oyuna daxil etmişdi. Eləməz oyun əvvəldə onun adına qeyd etdim ki, bu komanda Şəhid adına həsr olunub və Şəhid adına turnirində çıxış edir. Və meydanda da bu komandadan bir qazi var. Darniş İngobueli. Yusuf Məmiyev. Müdafiədə Aynamlı'da. Bir top itkisi. Zərbə gələ bilər. Zərbə. Qapısının müdaxiləsi səhvini düzəldir və komanda yoldaşlarından da üzr istədi. Qasımov Pərviz. Köşdən zərbə alacaq İstiqlal komandası bir standart vəziyyətlə rəqibi yoxlayacaq. Bir neçə artıq ötən dəqiqələrinə bir neçə təhlükəli epizod yaxalayıblar, amma hələ ki bunlardan birini qola çevirə bilməyiblər. Bir əksum şansı ola bilər, bir qədər tələsmək lazımdır. Fərid. Ötürmək isə Elcan. Top rəqibdə qalır. Mövsümün Mirəli sona qədər mübarizə apardı və topu rəqibdən meydandan çıxardı. İndi altdan top oyuna daxil edilməlidir. Qarşılaşmada artıq 12 dəqiqə yaxın müddəti geridə qoymuş. Masa 0-0'lıq bərabərlik davam edir. Bütün dəqiqələrə nəzər yetirsək, hücumlarının kəsələri artıq olan tərəf məhz İstiqlal komandası, hələ ki Adurt komandası rəqibə təhlükə yarada bilmir. Görə irəliləyən dəqiqələrdə nə baş verəcək və onu da qeyd edim ki, hələ ki qolsuz bərabərlik var. Cəhdlər olsa da topu çərçivə yollama mümkün olmayıb. Darniş komanda yoldaşı ilə oynadı. Ali Muhammed Şamra. Alinin ötürməsi komanda yoldaşına Elcan Süleymanov. Sol cinah boyunca irəlilədi. Cərimə meydançası daxilindədir. Rəqib onu təqib edir. Qapı qarşısına ötürmə hissəyi. Elcan. Adaşı ilə oynamışdı Elcan. Bir zərbə şansı bir cəhd tapa bilmir. Müdafiə inamlıdır. Yusuf Məmiyev araya girdi. Yusuf. Ötürməsi komanda yoldaşına. Yenidən Yusuf düşüncəsi. Oyuna kənar vəziyyət yoxdur. Davam etmək lazımdır. Bir qədər geriyə bir ötürmə. Zərbə meydançası daxilinə Elcan gözlətmədən çönüb zərbə indirmək istədi Elcan Məmmədzadə, amma buna nail ola bilmir. Və referi isə bu epizodda qayda pozuntusu qeyd aldı. Darniş tələsir komanda yoldaşı ilə oynadı. Elcan Süleymanov zərbə üçün hazırlaşırdı. Gerdən bir müdaxilə var idi. Yusuf Məmiyev bir qədər gecikdi. Ötürmək. Bu zərbə idi. Ötürmə deyildi. Asfəklə top qapının yanına meydan tərk edir. Daha bir epizodda qola yaxınlaşır İstiqlal komandası. Qasımov Pərviz komanda yoldaşına buraxdı topu. Budaqov. Eldar topladı. Eldar. Mərkəzə oynadı yenidən Eldar. Bir qədər geriyə bir ötürmə. Riskli bir ötürmə idi.
Hər şey yaxşı qurtardı. İndi məsələ topu itirdilər. Qapı qarşısına ötürmə hissəyi. Ali Muhammed yüksəldi, amma müdafiə də aynamlıdır. Hücum cəhdləri davam edəcək. Bir zərbə və gol! Ali Muhammed Şamran fərqlənməyi bacarır. Oyunun əvvəlində ilk dəqiqələrində bir şans tapmışdı. Qapıcı ilə birə-bir qaldı. O şansı dəyərləndirə bilmədi. Sanki olmasın, bu olsun dedi. Və dəqiq zərbə ilə küncə göndərir topu. Hesab açır. İstiqlal komandası ard-arda hücum cəhdlərindən sonra qol tapmaq bacardı və bu qarşılaşmada 4-cü turda İstiqlal komandası artıq öndədir hesabda. 1-0. İstiqlal 1, Hadrut 0. Görək Hadrut kollektivinin buna cavabı olacaqmı? Yoxsa İstiqlal komandasından qolların davamı gələcək. Darniş. Gövdəsilə rəqimi qarşısını kəsmək istəyirdi. Darniş itirdi topu və eləməz topda. Səhv etmirəmsə Darniş də meydan tərk edib. Bəli. Yaxud hakimi də bunu işarə edirdi. Bir duran top şansı. Məmmədov Müşfiq topun arxasındadır. Top oyuna daxil edəcək. Qapıcıdan savaya Hadrut komandası tam heyətlə meydan rəqibəydə olan hissəsindədir. Bərabərlik olunu axtarırlar. Ötürmə gəldi, qapıcı. Uzaqlaşdırma bacardı. Hadrut kollektivinin hücum cəhdi davam edəcək. Alta yollanır top. Bir aldadıcı cəhd. Eldar Kamal yollaşına yenidən topu qaytara bilmir. Babayev coşqun. Yaxşı irələmişdi, amma cəhdləri uğursuz qaldı. İndi Yusuf Məmiyə bir əks hücum şansında. Ali Muhammed Şamran dubl edə biləcək ötürmə komanda yoldaşına. Yusufin zərbəsi yox. İstədiyi kimi alınmır. Səliqəsiz bir toxunuş və uğursuz bir cəhdlə yadda qaldı. Mərkəzə doğru bir əks hücum şansı ola bilər. Mirsəliyə Vəli komanda yoldaşının ön istiqamətində ötürmə çatmadı. Darniş. O müdafiədən çıxarmaq cəhdləri. Şikov Emil. Rəqbə pressing edirdi. Zərbə gələcəkmi? Hakimə etirazlar var idi. Referi heç bir qayda pozuntusu olmadığını bildirirdi. Oyuna kənar vəziyyət yoxdur. Müşfiq qarşısında Darniş var. Bir qədər geri çəkildi ötürmə. Ünvana çatmır. İndi bir əks hücum şansı ola bilər. Elcan hərəkətlənib. Kapitan keçid vermədi deyəcəkdim ki, Elcan sona qədər mübarizə apardı. Elcan Məmmədzadə komandasının ikinci qoluna imza atır. Sona qədər təqib etdi rəqibini, mübarizə apardı. Kapitan İşqov Ruslan topu dəf edə bilmir qapıcı da. Bir qədər yanlış oynadı. İkilinin anlaşılmazlığı Elcan işinə yaradı. Elcan qarşısında qalır top və Elcan Məmmədzadə topu çərçivə yollamağa bacarır. Hesab arasındakı fərqi 2-yə yüksəlir. İstiqlal 2, Hadrut 0. Bir qədər özünə gəlməlidir Hadrut kollektivi. Qərbur Ramilik geriyə. Ötürmə. Elcan araya girmişdi. Elcan yaxşı saxladı top ayağında. Topu itirmədi. İndi Yusuf. Yusuf Məmiyev özü zərbə indirməyi seçir. Çox sərt, qüvvətli bir zərbə deyildi. Qasımov Pərviz yerindədir bu zərbəni. Sadə şəkildə ram etdi. Bir ötürmə hissəyi.
Fərid Qarayev üçün rahat bir top idi. Məmiyev. Daban ötürməsi Elcan Süleymanov. O da məhz daban ötürməsi ilə topu komanda yoldaşına çatdırdı. Qarşılıqlı mübarizə izləyirik. Rəqibdə qaldı top. Ali Muhammed Şamran rəqibin üzərinə şıqadı. Ali Muhammed zərbə indirmək seçir. Zərbə. Top qapının yanına meydanı tərk edir. Topu çərçivə yollama mümkün olmur. Bir anlaşılmazlıq. Topu rəqibə hədiyyə etdilər. Elcan Məmmədzadə. Zərbə indirmə mövqü axtarırdı. Aldalçı hərəkətlər. Elcan yerdə qaldı. Topu söküb aldılar ondan. Ali Muhammed. Sağa daşıdı topu ötürmək komanda yoldaşına. Orlan aldancı hərəkətlər. Rəqib ayaq qoydu. Bulağov topu meydandan, daha doğrusu topu müdafiədən çıxarmağa bacardı. İndi bir əks şansı ola bilərmi? Qarşılıqlı mübarizə izləyirik. Bir aldadıcı cəhət, sağ cinahdan təhlükəli gəlir. İstiqlal komandası müdafiəçilər uzaqlaşdırdı. Topla yaxşı irələmişdi Kənan Mürşidov. Bir ara ötürməsi oyundan kənar vəziyyət yoxdur. Qapçı ilə birə-birdir. Görək bu şansı dəyərləndirə biləcəklərmi? Müşfiq bir qədər ayaq saxladı. Ötürmə keçmir. Qapçı top əli ilə buraxdı. Qayda pozulmayıb. Davam etmək lazımdır. İlk təhlükəli hücum cəhdi Aturut komandasının. Küncdən zərbə. Bu arada bir əvəz etmə gələcək. Adur komandasında Mehman Zaməddinov zədəsi səbəbilə səhv etmirəmsə meydanı tərk etdi. Mövsümlü Mir Fərid bir qədər sonra meydana daxil olacaq. Fərid çıxışda düzgün oynadı, rəqibinin öncə topu uzaqlaşdırmağı bacarır. Yusuf Məmməd topu meydanda saxlamağı bacarır.
Ötürmə komanda yoldaşını Elcan Süleymanov bir qədər topu ağzından açdı. 2-10 nömrə üz-üzə idi. Bu arada bu epizodla da referi komandalarda su fasiləsinə yolladı. Bir neçə dəqiqəlik su fasiləsi. Və ləzif futbol azarkeşləri su fasiləsindən sonra yenidən bir yerdə 2 atdan top meydana daxil oldu. Yusuf Məmiyev. Refer isə altın təkrarlanmasını istədi və rəqib komanda top oyuna daxil etməli deyə işarə edirdi. Eldar Budaqov. Hadrut adına bir cəhd ola bilər. Meydan rəqib aydınlasəsində çoxalmaq cəhdləri. Top oyuncunun əlinə tuş gəlir və referi oyunu saxladı, irəliyə bilmədi. Hadrut kollektivi. Mürşidovun ötürməsi bir qədər ünvansız alındı sanki. Elcan bir qədər hərəkətlənib, özünü çatdırdı, rəqibə pressing edirdi. Ötürmə mərkəzə doğru. Qayda pozulmuşdu, hakim üstünlüyə buraxdı. Bir ötürmə isə Qərbov Ramil komanda yoldaşını düşündü sol cinahda. O komanda yoldaşı hərəkətlənmişdi. Müşfiq, rəqib aynı olurdu ona. Darnişlər, Müşfiq arasında bir mübahisə. Ramilə qarşı Elcan qaydanı pozmuşdu. İndi daha bir cərimə zərbəsi olacaq. Standart vəziyyət. İşqov Ruslan. Kapitan topun arxasındadır. Cərimə zərbəsini o yerinə yetirəcək. Komanda yoldaşları da cərimə meydançası daxilinə yollandılar. Bu birbaşa zərbə idi sanki. Çox qeyri-dəqiq alındı zərbə. Top müdafiədən çıxarma cəhdləri öndə pressing edir Hadrut komandası. Fərqi bir qədər azaltmaq adına. Artıq düşünürəm ki, qeyd etmək olar ki, yavaş-yavaş meydan rəqib aydın olan hissəsində də çoxala bilirlər və şanslar tapmağa başlayıblar. Elcan, cinah dəyişiliyim. Mürşidov komanda yoldaşı ilə oynadı. Yusuf Məmiyev. Bir ara ötürməsi Ali Muhammedə doğru. Bir qədər sürətli bir ötürməkdə heç kim çata bilmir. Qapıdan zərbə. Qasımov Pərviz Fəthi zərbə ilə top oyuna daxil etmişdi. Rəqibdə qaldı top. Müşfiq araya girmək istəyi. Bir ötürmək keçmədi. Son bir əli komanda yoldaşına düşünmüşdü. Hadrut kollektivindən. Qasımov Pərviz komanda yoldaşına oynadı irəliyə. Bir ötürmək istəyi komanda yoldaşına. Qərbov Ramil. Təzyiq var ona qarşı. Yusuf Məmiyev təzyiq edirdi. Özünü də yerə buraxdı. Deyirsən rəqibin əli onun üz nahiyəsinə tuş gəldi.
Kapitan topladı. İşkovun ötürməsi. Mərkəzə doğru bir ötürmə. Mirəli komanda yoldaşını düşündü. Topa çatmaq mümkün olmur. İşkov Emil hərəkətlənmişdi. Ötürmə bir qədər sürətli alındı. Ali Muhammed, Darniş. Ali Muhammed aldadıcı hərəkətlər, qarşılaşmada hesabı açmışdı. Daha sonra Elcan Məmmədzadə fərqi 2'ye yüksəltmişdi. Bir daha xatırladım. İstiqlal komandasının 2-0'lıq üstünlüyü qarşılaşmada davam edir Hadrut qarşısında. İşkov Emil. Komanda yoldaşının ön istiqamətində Ali Muhammed araya girdi. Sənan Nəsirov top müdafiədən çıxarmağı bacarır. İmamquliyev Tural müdafiədə inamlı oynadı. Topu rəqibinə vurdu, meydandan çıxardı. Eldar ötürmək komanda yoldaşına. Babayev Coşqun komanda yoldaşının ön istiqamətdə ötürmə. Zərbə gələcək mi? Bir zərbə. Təhlükəli idi. Mirzəliyev Əli zərbə indirmişdi. Top qapının yanına meydan tərk edir. Top müdafiədən çıxarmağı bacardılar. İndi bir əks-hücum şansı da ola bilər. Nurlan Hacıyevin ötürməsi komanda yoldaşına çatmır. Yaxşı irələdi, amma topu ünvana çatdıra bilmir. İndi rəqibin bir hücum cəhdi ola bilər. Ramil irələmək istədi. Qarşılıqlı top itkisi izlədik. Son müdaxilə Məhsumov Mirəlidə. Kənan Mirşudov altdan top oyuna daxil etməyə hazırlaşır. Yavaş-yavaş ilk hissəndə sonlara yaxınlaşırıq. İstiqlal komandası 2-0'lıq üstünlüyü davam edir. Hadrut komandası ən azından fərqi minimuma indirib fasiləyə yollanmağa cəhd edəcək. Rəqib İstiqlal kollektivi isə fərqi artırıb daha rahat oynamağa çalışacaq. Məhsumov Mirəli Müşfiqi düşündü. Müşfiq topladı. Müşfiq bir qədər mərkəzə çəkildi. Məmmədov Müşfiq komanda yoldaşına topu buraxdı Mirəli. Aldada bilmir rəqibini. İslam Məmmədli kapitan aya qoymuşdu. Hadrutun hücum cəhdi davam edəcək. Aldacı hərəkətlər. Bir zərbə. Keçmir. Ramil zərbə indirmişdi. Emilin ötürməsi komanda yoldaşına. Ramil ötürməsində rəqib aya qoydu. Ali Muhammed də bir qədər geri çəkilib. İmamquliyevin ötürməsi bir qədər uğursuz alanda. Topu ata yollandı. Sənan Nəsirov altdan top oyuna daxil etmişdi. Darniş, Ali Muhammed. İndə bir pressing var idi və qayda pozulmuşdu. Sünhəyə buraxdı top İstiqlalda qaldığı üçün. Darniş ötürmə ünvana çatmır. Emildən yerində bir müdaxilə. Müşfiq sağ zirah boyunca irəliyir. Məmmədov Müşfiq. Darniş artıq geri çəkilməyə cəhd edir. Müşfiq qarşısında İslam Məmmədli var idi. Müşfiq topladı. İtirmə top sanki ayağına yapışmışdı. Ötürmə yox. Çox uğursuz, səliqəsiz bir ötürmə idi. Qeyri dəqiq bir ötürmə idi. Eləməz Müşfiq də komanda yoldaşına əsəbləşirdi bu ötürmə üçün. İndi bir əks-hücum şansı. Elcan Ali Muhammedə boşa çıxardı. Qapçı ilə 1-1'di Ali Muhammed. Amma oyundan kənar vəziyyət var. Yan xətt hakimi bayrağı havada idi. Ədalət təmsilçisi referi saatına nəzər yetirir. Budaqov. Cina dəyişikliyi yox.
Muhammed. Məmiyev. Elcan. Yaxşı aldatı yerində çöndü. Elcan Süleymanov. Ötürmə hissəyə çox yaxşı alınır. Elcan Məmmədzadə və gol! Nurlan Hacıyev. Adaşların inamlı, oyuna inamlı mübarizəsi Elcan çox yaxşı aldatdı rəqibini. Bir Trivela ilə topu komanda yoldaşının önünə çatdırdı. Elcan Məmmədzadə çəkdi soluna bir zərbə indirdi. Nurlan da hərəkətlənmişdi. Sağ cənab oyuncu irəlidə özünü topa çatdırdı. Sadə bir toxunuşla topu torlara yollamağı bacarır. Hesab arasındakı fərqi 3-ə yüksəldir. Nurlan Hacıyev o da fərqlənənlər siyasını öz adına yazdırır. Orada bu epizoddan sonra sanki Elcan Məmmədzadə bir qədər zədələndi. Mərkəzdən yenidən start götürür. Bir daha nəzər çatdırım ki, İstiqlal komandasının 3-0'lıq üstünlüyü var. Hadrut qarşısında elə bu qolla da hakim komandaları fasilə yollanır. İlk öncə Ali Muhammed Şamran, daha sonra Elcan Məmmədzadə və indi isə Elcan Məmmədzadənin məhsuldar ötürməsində Nurlan Hacıyev ekləndi fasiləyə. İstiqlal komandası 3-0 hesabı ilə yollanan Hadrut qarşısında heç yer ayrılmır. Fasilədən sonra yenidən bir yerdəyik. Bir daha hər vaxtınız xeyir olsun əziz futbol azarkeşləri, dəyərli futbol sevərlər. Həvəskarlar Futbol Liqasında 4-cü turda ikinci hissədə bir yerdə, ikinci 45 dəqiqə, ikinci maraqlı hissə bizi gözləyir. Hansı ki, bir daha xatırladım ki, bu maraqlı qarşılaşmada İstiqlal və Hadrut komandaları çıxış edir. Hesabı 3-0'da İstiqlal komandasının 3-0'lıq üstünlüyü var. Hesabı Ali Muhammed Şamran açmışdı, daha sonra Elcan Məmmədzadə hesab arasındakı fərqi 2'ye yüksəltib və elə Elcan Məmmədzadənin məhsuldar ötürməsində Nurlan Hacıyev 3-cü qola imza atdı, fərqi 3'ə yüksəltdi. Görək ikinci hissədə nə baş verəcək? İstiqlal kollektivi fərqi bir qədər də mi artıracaq? Yoxsa Hadrut komandasından geri dönüş mü izləyəcəyik? Odur ki, ikinci maraqlı hissə bizi gözləyir. İndi İstiqlal adına bir cəhd ola bilər. Ali Muhammed ara ötürməsi yaxşı alanda. Yusuf Məmmiyev ötürmə bir qədər qısa qaldı. Amma top Ali Muhammeddə qalır. İndi ötürmə bir qədər səliqəsizdir. Cinahat çatmadı. Qarşılıqlı top itkisi. İstiqlalda qaldı top. Elcan Məmmədzadə. Ötürmə komanda yoldaşına Yusuf Məmmiyev. Çəkdi solla. Zərbə indirəcək yəqin ki. Yusuf Məmmiyev yerlə zərbə. Səndən kim alınmır? Qasıma Pərviz yerindəydi. Ötürmə qayda pozulmuşdu. Məhsubun Mirfərdə qarşı qayda pozuntusu var idi. Kapitan İşkov Ruslan. Standart vəziyyətimiz kapitan özü yerinə yetirəcək. Cərimə oyundacısı daxilinə bir ötürmə hissəyi müdafiəçilər qarşılama bacarır. Qarşılıqlı top itkisi Eldar. Dağın ötürməsi komanda yoldaşına coşqun aldatdı bir rəqibinə. Hadrut komandası gəlir, zərbə indirə bilər. Bir zərbə. Top qapının üzərinə meydan tərk edir. Təhlükəli idi amma. Top qapının üzərinə meydan tərk etdi. Topu çərçivə yollama mümkün olmadı. Fərid Qarayev. Ötürmə komanda yoldaşına Yusuf Məmmiyev. Mürşidov.
Yenidən Yusiflə oynadı. Ali Muhammed hərəkətlənib. Yusif bir qədər mərkəz hərəkətləndi. Cina dəyişə bilər. Darniş ötürmək istəyirdi Elcan Süleymanov. Bu ötürmə nə Elcana idi, nə də Darnişə. Bir qədər qısa qalmışdı. Elcan Süleymanov el istiqamətə pressing edir. Yox, top meydanda saxlama mümkün olmadı. Müşfiq. Məmmədov Müşfiq qayda pozulub. Top Hadrutda qaldığı üçün hakim davam etdirdi. Kapitan İşkov irəliyirdi. Darniş. Bir qədər ayaq saxladı. Komanda yoldaşı ilə oynadı. Sinan. Ötərmə rəqib qarşıladı. İşkov Emil. Mərkəzə doğru. Kapitan topladı. Eldar. Ötərmə komanda yoldaşına doğru. Önəkələri vəziyyət yoxdur. Qarşılıqlı top itkisi. Müsəliyev Əli pressing edirdi. Mürşidov top müdafiədən çıxarma cəhdi uğurlu alınır. İndi bir əksum şansı da ola bilər. Ali Muhammed Şamran topladı. Rəqib onu təqib edir. Pressing öz bərəsini göstərdi. Adrut komandasına qalır top. İkincisi də daha istəyili görəm Adrut kollektivini. Lamin aldatıcı cəhdi keçmir. Elcan Süleymanov təqib edirdi rəqibini. Mərkəzə doğru ötürmə. Darniş yüksəlik qazandırdı. Mirəl toxuna bilmir topa. Ali Muhammed. Elcan Süleymanov topladı. Ali Muhammedin ön istiqamətində. Ali Muhammed bir qədər ayaq saxladı. Qarşısında Coşqun var. Yəni kimi düşünəcək? Yəni bağlı da bir qədər ayaq saxladı və sonda geriyə ötürmə hissəyi sona qədər oynadı. İtirmədi topu. Mürşidov. Kenan Mürşidov. Sənan. Sənan Nəsirov topladı. Mərkəzə doğru. Kapitan İslam topu ayağında saxlaya bilmir. Eldar. Ramil. Bir ara ötürməsi təhlükəli ola bilər. Mirzəliyev. Hərəkətlənib Kenan Mürşidov taban ötürməsi. Top Hadrut kollektivində qalır. Qapı qarşısına ötürmə hissəyi. Yox. Müşfiq cəhd etdi amma toxuna bilmədi. Amma çox üstüdür. Bu da oyuna bir qədər təsir edir. Bir qədər deməyim, tam təsir edir. Müşfiq. İslam aldatdı ötürmə komanda yoldaşına. Görək zərbə gələcəkmi? Ali Muhammed indi bir əksizum şansı ola bilər İstiqlal adına. Şamra rəqibi sağına atıb solundan keçmək istəyək. Kapitan müdafiədə inamlıdır. Keçid vermədi. İşkov Ruslan. Müdafiədə yaxşı oynadı. Birə bir də uduzmur. Allah cəhətlər. Mirəli. Elcan Süleymanov. Bir ara ötürməsi. İmam Quliyevin ön istiqamətində ötürmə. Mirəldən istənilən kimi alınmır. Elcan. Əli ötürmə komanda yoldaşına təhlükəli Hadrut komandası rəqib altında yaxalayıblar. Bir ara ötürməsi. Əli. Bir qədər ayaq saxladı. Ötürmə ünvana çatmır. Hücum cəhətlərində ikinci hissədə heç rəqibdən geri qalmır Hadrut kollektivi. Daha istəyili görürük. Həqiqətən də Hadrut komandasını
Bir zərbə. Pərviz topu cəld hərəkətləndirdi. Mirfərid. Məsumlə Mirfəridə qarşı qayda pozulmuşdu. Burada yerdə qalan oyuncu var. Bu arada əvəz etmə hissəyi İstiqlal komandasında Sirət Seyid Əhməd meydan tərk edir. Artıq oyuna davam edə bilməyəcək. Onun əvəzinə isə Rəvan Əliyev meydana daxil olur. İşkov. Ötürmək komanda yoldaşına. Oyundan kənar vəziyyət yoxdur. Mirfərid. Mirşudov ona mane oldu. Atdan. Hadrut komandası top hərəkətliyi qazandırır. Ramil komanda yoldaşına oynadı. Eldar tələsdi. Eldar Budaqov. Top Hadrut komandasında qalır. Emil. Yusuf Məmiyev araya girdi. Elcan Məmmədzadə, İşkov, topa idi müdaxilə. Çox yerində kritik bir müdaxilə gəlir kapitandan. Bir ötürmə hissəyi. Sənan Nəsirov, Darniş. Top Hadrutda qaldı. Mirzəliyev yüksəlmişdi zərbə üçün. İstədiyi toxunuşu edə bilmir. Ali Muhammed. Top itkisi Mirfərid. Komanda yoldaşı oynadı. Ramil aldada bilmir rəqibini. Elcan. Sökdü aldı topu rəqibindən. Elcan topladı. Eldar bir ay koymaq istədi. Alınmadı. Qarşılığı top itkisi. Mirəli. Zaman oyuncu. Yaxşı mübarizə apardı amma davamını gətirə bilmədi. Ali Muhammed hərəkətlənib. Qapçıda. Qapısını tərk edib. Heç kəs yata bilmir. Tavayı Coşkan Eldar'la oynadı. Mireli. Mireli Yusuf takip edir rəqibini. Ali Muhammed. Ötürmə bir qədər sürətli bir ötürmə idi. Daha yumuşaq bir ötürmə ilə Elcanı qovuşdura bilərdi. Topla qapı qarşısında ötürmədə isə məsələ özü də tamamlaya bilərdi. Qasımov Pərviz qısa ötürmə ilə qapıdan zərbə. Top hərəkətli qazandırdı. Ramil. Ötürmə bir qədər qısa qaldı. Elcan Məmmədzadə komandasının ikinci qolunu məhz İkinci qoluna məsələ imza atmışdı. İndi bir əksum şansı ola bilər. Hadrut komandası bir qədər rəqib azlıqda yaxalayıblar. Kapitan topladı, yaxşı irələdi. Cərimə meydançası daxilindədir amma davamı gəlmir.
Məsələ, bayaq bundan bəhs edirdim ki, yaxşı irəliləyirlər, yaxşı cəhdlər qururlar. Cərimə meydançası daxilində də şansları olur, amma o son zərbələrdə çatışmazlıq var. Dəyərləndirə bilmirlər. Qasımov Pərviz komanda yoldaşı ilə oynadı. Mirəli Cina dəyişiliyi. İmamquliyev Tural mərkəzə doğru. Budaqov Eldar komanda yoldaşlarını axtarırdı. Referiyə tuş gəldi. Sərbəst atışla topu yenidən hərəkətliyi qazanmalıdır. Burada texniki zonada hərəkətliyi görürəm. İstiqlal kollektivində bir qədəm sonra əvəz etmələr gələ bilər. Orada kapitan əvəzləndi İstiqlal komandasının İslam Məmmədli. Onun əvəzinə isə Elnur Məmiyev meydana daxil oldu. Və daha bir əvəz etmə isə rəqibdə baş tutur. Hadrut kollektivində Eldar Budaqov meydanı tərk edir. Onun əvəzinə isə mövsümlü Mir Murad meydana daxil olur. Hər komandada bir dəyişiklik baş tutur. Və sərbəst atışla da yenidən hərəkətliyi qazandı. Mövsümü Mirəli. Əli ötürmə komanda yoldaşına. Müşfiq. Qarşısında Nurlan Naciyev var. Müşfiq onunla mübarizə aparır. Topu sökdü aldı rəqibindən. Nurlan Naciyev ötürməsi komanda yoldaşına. Elcan Süleymanov topla irəlilədi. Mərkəzi də keçsə artıq. İki komanda yoldaşı var. Onun önündə bir ara ötürməsi. Hakim etirazlar var idi ki, geridən bir müdaxilə var, amma referi hər şeyin qaydalar çərçivəsində olduğunu işarə edirdi. Mövsümü Mirəli komanda yoldaşına top buraxdı Məmmədov. Müşfiq ötürmə komanda yoldaşına. Üstəm səhvimi düzəldim, elə indi məhz Müşfiq topladı. Mir Fərid. Yusuf Məmiyev. İslam Məmmədli meydan tərk etdikdən sonra məhz kapitanlıq sarğısını komanda yoldaşına Yusuf Məmiyevə təhvil verdi. Darniş. Nurlan Naciyev topu meydanda saxlaya bilmir. Ramil. Darniş araya girdi. Elcan Məmmədzadə. Elcan topladı. Ali Muhammedin ön istiqamətini ötürmə. Coşqun nəzərdə altındadır top. Coşqun. Top meydan tərk etməyib. Ali Muhammeddən pressing var. Ali Muhammed topu elə keçirdi, amma davamını gətirə bilmədi. Rəvan. Elcan Süleymanov çox yaxşı aldatdı rəqibini. Elcan topladı. Elcan özü irələdi. Bir qədər ayaq saxlamaq istəyir. Ali Muhammed boşlu idi, onu da düşünə bilərdi. Təhlükə yarada bilmirlər. İndi bir ekşizum şansı. Coşqun mərkəzə doğru. Bir anlaşılmazlıq və nəticədə top itkisi ilə üstə qalır komanda. Burada əvəz etmə hissəyi. Rəhman Cavziyev meydana daxil olmağa hazırlaşır. Nurlan Hacıyev əvəzlənir. Komandasının 3-cü qolda o atmışdı məhz. 3-cü qola imza atmışdı.
Hacıyev. Burada səhvimi düzəldim. Lalaciyev əvəzləmədim. Lalaciyev cinahını dəyişdi. Mən düşündüm ki, o ehtiyatlar sonrasında texniki zonaya yollanır. Amma istəmə cinahını dəyişirmiş. Yusuf Məmiyev komanda yoldaşının istiqamətlə Nurlan Hacıyev, amma ondan öncə Coşqun ayaq qoydu. Əvəz etmə hissəyə gəldi. Mövsümlü Mirfərid bir qədər əvvəl meydana daxil olmuşdu, amma zədələndi və istəmədən də olsa artıq meydan tərk etmək məcburiyyətə qaldı. Onun əvəzinə isə Əli Hacızadə meydana daxil olur. İstiqlal komandasında baş məqsəd Məmmədov Vəlidir. Biz Aram-Aramonda səs sədalarını eşidirik. Komandasına tapşırıqlar verir. Küncdən zərbə. Yusuf Məmiyev topun arxasınca yollandı. Standart vəziyyəti o yerinə yetirəcək. Cərmə meydancası sahəsində bir neçə oyuncu var. İstiqlal komandasından küncdən zərbəni görək qola çevirə biləcəklərmi? Yusuf Məmiyev yaxınlaşır topa. Nə az nə çox 5 oyuncu saydım mən İstiqlal komandasından qapı qarşısına ötürmək istəyib. Pərviz dəf etməyi bacardı. Cəhdlər davam edəcək. Kimi müdafiəçilər uzaqlaşdırma bacardılar. Elcan Süleymanovun zərbəsi istənilən kimi alınmır. Məfsuma Mirəli top müdafiədən çıxarmağı bacardı. Mirzəliyev Əli bir əks hücum şansı ola bilərmi? Rəqib pressing edir. Geri ötürmə məcburiyyətdə qaldı və bu rəqibi ötürmə alındı sanki. Kənan Mürşudov. Son müdaxilə İşqov Ruslandan. Kapitan müdafiədə inamlıdır. Qarşılıqlı mübarizə izləyirik. Bir top etkisi. Ramil hərəkətlənib. Sənan. Ramil pressing edirdi. Sənan Nəsirov bir qədər topa yanlış toxundu. İstədiyi kimi toxunuş edə bilmədi. Amma nəticə etibarilə yaxşı qurtardı hər şey İstiqlal adına. Küncdən zərbə. Qapı qarşısı ötürmə hissəyi. Heçan Məmmədzadə ram edə bilmədi topa. Kənan Mürşudov bir zərbə. Nurlan Hacıyev zərbə indirmişdi top qapının üzərinə, meydanı tərk edir. Orada daha bir əvəz etmə, daha bir dəyişiklik başlayacaq İstiqlal komandasında. Dəyişiklik işarəsi gəldi. Kənan Mürşudov meydan tərk edir. Abdurrahman meydan daxil olmağa hazırlaşır. Abdurrahman Abdullayev və daha bir əvəz etmə də ola bilər. Rəsul Həsənlini də biz meydanda görə bilərik. Yusuf Məmiyev də meydan tərk etdi. Kapitanlıq sarğısı isə meydana yeni daxil olan Abdurrahman Abdullayevə təhvil verildi. Daha bir əvəz etmədə isə Səbuyev Həsən Mətli meydana daxil olur. Üç dəyişiklikdən sonra oyun qaldığı yerdən davam edir.
Bir ötürməksi Mirzəliyevə doğru. Darniş. Müşfiqdən təzyiq var. Darniş Engoboyli. Sənan Nəsirov. Elcan. Rəqib pressing edir. Emildən pressing var. Elcan itirmədi topu. Amma davamı da gətirə bilmir. Hər şey yaxşı qurtardı. Top rəqibdə qalır. Daha doğrusu top istiqlalda qaldı Əbdurrəhman. Darniş. Çox yerində bir müdaxilə Elcandan. Müşfiq. Ötürməsi alınmır. Müşfiq komanda yoldaşlarının gəlməsini gözlədi. Eləməz etiraz edirdi komanda yoldaşlarına. Ramil. Qarşılaşmada artıq 70-ci dəqiqə bitmək üzrədir. Masa 3-0'lıq üstünlüyü davam edir. Hansı ki ilk hissədən gələn 3-0'lıq üstünlük. Vərəqə gələcək. Ruslan İşkov. Adalet komandasının kapitanı sarı vərəqələ cəzalanır. Rəqibə qarşı qeyri-etik davranışla yadda qaldı. Nurlan. Elcan. Elcan. Komanda yoldaşı oynadı Abdurrahman. Mirzəliyev. Mirəli. Ramil Müşfiqlə oynadı. Köşkdən zərbə olacaq.
kollektivi adına. Əli. Anlaşa bilmədilər. Komanda yoldaşına çatdıra bilmir. Sadə bir epizodda Hadrut komandası topu itirir. Nurlan Hacıyev. Nurlan özü zərbə indirmək istəsi. Top qapının yanına meydan tərk edir. Rəsul da hərəkətlənmişdi. Bir qədər xəssiz davrandı bu epizodda. Əli. Komanda yoldaşının ön istiqamətində. Məfsumlu Emir Murad hərəkətlənmişdi. Toxunuş var idi müdafiəçilərdən. İndi altdan top meydana daxil olmalıdır. Bir cərmə zərbəsi bir standart vəziyyət canlı Sədi qurulub topun arxasında Məfsumon Mirəli. Yaxınlaşır topa zərbə. Müdafiəçilərdə tuş gələn top. Meydan tərk etdi. Köşdən zərbə olacaq. Qapı qarşısına ötürmək isə qapısı dəf etdi. İşqov. Zərbə gələcək mi? Qapçı çıxışda düzgün oynadı.
Qapı qarşısına ötürmək Hüseyi və gol! Axır ki, Adrut komandası da istədiyi axtardı, qolu tapdı. Fərqi bir qədər azaltmağı bacardılar. Son dəqiqələrdə hücumlarının kəsələrini bir qədər artırmışdılar. Qapı qarşısına küncdən zərbədən ötürmədə duran top şansında Fərid Qarayev toxunuş etdi. Dəf edə bilmir, rəqibin qarşısında qaldı və top qapıdan keçir. Fərq bir qədər azalır. 3-1 oldu. İstiqlal 3, Hadrut 1. Top etkisi Hadrut komandası. Daha bir cəhdlə rəqib yoxlamaya çalışacaq. Ramil topladı, yaxşı irələdi, daha sonra ona qarşı qayda pozuldu. Qərbov Ramil. Rəqiblərini aldadıb. Yaxşı irələmişdi, sadəcə qaydanı pozmaqla rəqibləri onun qarşısını kəsmək məcburiyyətində qaldı. İndi daha bir standart vəziyyət Hadrut adına. Qərbov Ramil. Topun arxasına 3 nəfərdən ibarət canlı sayt qurulub. Ramilin zərbəsi, toxunuş var idi. Küncdən zərbə olmalıdır. Qapı qarşısına ötürmək Hüseyi. Toxuna bilmədilər. Fərid Qarayev. Sənunla oynadı. Ötürmə bir qədər. Yanlış aldı. Mirzəliyevin zərbəsi Sənan Səfin düzəldir. Zərbənin qarşısını kəsməyi bacardı. Darniş. Ötürmə komanda yoldaşına Elcan. Bir ötürmə Hüseyi. Yaxşı alandı Əli. Çata bilmədi. Tamamda isə top müdafiədən çıxarma bacarmışdı. İvan Qaliyev Tural. Mirəli. Qəribov. Yaxşı saxladı topu. Ötürmə komanda yoldaşına. Müşvik. Hadrut komandası sağ cəhə boyunca irələmək Hüseyi. Rəqibi sağdan yoxlamağa çalışdılar. Sənan Nasırov keçid verməmişdi. Mirəli. Tural. Əli. Ötürmək Hüseyi. Oyundan kənar vəziyyət yoxdur. Top da daha sürətlidir. Coşqu nəzarət altında top meydan tərk edir. Səbu əzəmətli hərəkətlənmişdi. Amma top daha sürətli idi. Bir ötürmə zərbə. Mirzəliyev Vəli. Düşünülən kimi, istənilən kimi zərbə indirə bilmədi. Tural. Mirəli. Sinəsilə Ramil komanda yoldaşı ilə oynadı. Ramil. Tural.
Tural presi gedir rəqibinə, sökdü aldı topu rəqibinə. Ötürmək komanda yoldaşına, A4 komandası bu dəqiqələrdə hücumlarının kəsələrini bir qədər də artırıb. Coşqun rəqib araya girdi. İsmail Nəcəfli mübarizə aparırdı. İstiqlal komandası 9 nömrəli oyuncusu Ali Muhammed əvəzləmişdi o. 99 nömrəli Ali Muhammed Şamran komandasının ilk qoluna imza atdı və sonra əvəzləndi. Onun əvəzinə isə İsmail Nəcəfli meydan daxil olmuşdu. Bu arada Ruslan İşkov çox kobud oynadı. Köntə bir davranış pasifində sarı vərəqə var idi. Ehtiyatlı olmalıydı. Bu ehtiyatı qorumadı və referi ikinci sarıdan qırmızı vərəqəli onu cəzalandırır. Kapitan Ruslan İşkov meydanı tərk edir. Hesabda 1-3 hesabı ilə geridəykən bir dəfər də azlıqda davam edəcəklər qalan dəqiqələr ərzində. Hadrot kollektivi. Heyecan. Tabii yaxada meydan tərk etmişdi. Babayev Coşqun. Amerika komanda yoldaşının istiqamətində Emil. Heyecan. Mirəli araya girdi. Müşfiq. Sağına çəkdi qarşısında. Darniş var. Digər komanda yoldaşları da köməyə gəlmişdi Darnişə. Tural. Emil rəqiblə mübarizə aparır. Elor Məmiyev itirdi topu. Qapı qarşısına ötürməsi 2 etmir. Şikov Emil topu rəqibdən söküb almışdı. Ötürməsi bir qədər uğursuz alınsa da top Adruta qaldı. İndi Mirəli zərbə indirə biləcəkmi? Çobudluq. Şikov Emil ayağa müdaxilə etdi. Sərt bir müdaxilə idi. Cərmə zərbəsi olacaq. Qapı qarşısına ötürmək müdafiəçilər. Mirəli istədiyi kimi toxunuş edə bilmir. Darniş uzaqlaşdırdı, əldə qaldı top. Elcan Süleymanov pressing edirdi. Qarşılıqlı top itkisi. İndi bir əks hücum şansı İstiqlal adına. Anlaşa bilmədilər. Darnişin gerisinə qaldı Elcan. Darniş aldada bilmir rəqibini. Darniş xətin üzərində saxla topu. Darniş topladı. Qarşısında əli var idi. Darniş aldatdı bir rəqibin özü zərbə indirmək sesi. Qapçı təkrar zərbə və gol! İsmail Nəcəfli son nöqtəni qoyur. Darnişin zərbəsini o kiper dəf etməyə bacarsa da Qasımov Pərviz İsmail Nəcəfli təkrar zərbədə baş zərbəsi ilə topu çərçivə yollamağı bacardı. Hesab arasındakı fərqi yenidən 3-ə yüksəltdi. Dördü bir oldu. Hadrut 1, İstiqlal 4. Müşfiq. Vərəqə gələcək.
Məmmədov Müşfiq sarı vərəq ilə cəzalanır. Heç bir ikən Ruslanın, kapitanın ikinci sarıda meydanı tərk etməsi, bir nəfər azlıqda davam etmələri isə yaxşı olmur nəticədə. Qapılarını da top gördülər. Hesab arasındakı fərq 3-ə yüksəldi. Nəcəfli. O da bugün fərqlənmə siyasını öz altına yazdırıb. İndi top yenidən ondadır. Ötürmə komanda yoldaşına. Nəcəfli çatmır top. Səbuya yollan topun arxasınca. Darnişə buraxdı topu. Darniş. Darniş aldadıcı hərəkətlər. Zərbə qapıya. Çox təhlükəli idi. Qapının yanından meydan top. Tərk etdi. Mirəli. Müşfiq. Hakim də artıq saatına nəzər yetirir. Son epizodlar, bəli, elə. Mən hakimdən bəhs edərkən o bu qarşılaşmanı bitirdi. Çox maraqlı, mübarizə dolu bir qarşılaşma izlədik. Anın çox isti olmasına baxmayaraq 5 gol qeyd alındı qarşılaşmada. İstiqlal komandası 4-1 hesabı ilə Durut komandasına məğlub edir. Qolların müəllifi Ali Muhammed Şamran hesabı açmışdan sonra Elcan Məmmədzadə, Nurlan Hacıyev və sonlarda İsmail Nəcəfli onlara imza atdı. Hər iki komanda bu gözəl oyun üçün təşəkkür edirik və növbəti oyunlarda uğurlar arzu edirik. Dəqiqələrdə sizlərlə mən oldum Mikail Yusufoğlu. Növbəti oyunlarda görüşmək diləyilə. Sağ olun, salamat qalın.